Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Meksika Milli Seismoloji Xidmətinin verdiği açıklamada, yerli vaxtla saat 10:39-da aşağı Kaliforniya sahillərində 6,2 bal gücündə zəlzələnin baş verdiyi bildirilib. Zəlzələnin episentrinin Sakit Okeanda aşağı Kaliforniya ştatında yerləşən Vicente Guerrero şəhərindən 37 kilometr qərbdə yerləşdiyi bildirilir. Zəlzələnin ABŞ sərhədi yaxınlığında baş verdiyi üçün Kaliforniyanın San Diego şəhərində hiss edildiyi bildirilib. Zəlzələ nəticəsində indiyədək hər hansı dağıntı və ya insan tələfatı qeydə alınmayıb.